Gələn ilin birinci rübündən işsiz şəxslərə əlavə ödənişlər veriləcək. İşsizlikdən sığorta haqqında qanundan irəli gələrək, sığorta ödənişinə görə əlavələr 5% olmaqla ailədəki bütün uşaqlara şamil ediləcək. Milli Məclisin üzvü Vüqar Bayramov bildirib ki, yeni qaydalara əsasən bu əlavələr əlilliyi olan uşaqlar üçün 10% ilə hesablanacaq. Gələn aydan etibarən işsizlikdən sığorta ilə bağlı yeni qaydaların tətbiqinə başlanacaq. Nəzərə alsaq ki, yeni qaydanın həm də iş yerini itirmiş ailələrdə olan uşaqlara əlavələrin artırılması nəzərdə tutulur. Belə ki, mövcud qaydalarda bu uşaqlar üçün 5%, eyni zamanda maksimum 20% olmaqla əlavələr edilirdi. Artıq müzakirə olunan və Milli Məclisdə komitələrdə ikinci oxunuşda qəbul edilən dəyişikliyə əsasən artıq 20% limit aradan qaldırılır. Bu da təbii ki, xüsusən uşaqların sayı çox olan ailələrdə daha çox əlavənin əldə edilməsi imkan verəcək. Mülkiyyətçi dəyişiklikdə o, müəyyən işçilərlə əmək müqaviləsinə xitam vermək hüququna malikdir. Məsələn, rəhbər işçilərdə əsas. Bu şəxslərin əvvəllər, məsələn, bu halda əmək müqaviləsinə xitam verilərkən iddia etmək hüququ yox idi sığorta ödənişi üçün. Hətta işsiz kimi qeydiyyatdan keçdilər. İndi o əlavə olunur. İkinci əlavə olunan kateqoriya odur ki, hərbi xidmətə gedib qayıdan şəxs, işləyən şəxs, qayıdan kimi öz iş yerinə bərpa olunmalıdır. Onun yerinə müvəqqəti işə götürülən şəxs, əvvəllər onunla əmək müqaviləsinə xitam verildiyi halda, əvvəllər bu vəsaitə iddia edə bilmirdi. Yəni, işsiz kimi qeydiyyatdan keçsə də ona bu sığorta ödənişi edilmirdi. İndi həmin şəxslər də bura əlavə olunur. Hazırda işsizlikdən sığorta ödənişi şəxsin itirilmiş orta aylıq əmək haqqının 50% məbləğində təyin edilir. Yeni dəyişikliyə əsasən ediləcək əlavə ödənişlərə gəlincə, şəxs işdən azad olunubsa, əmək müqaviləsinə xitam verilibsə və onun hesablanmış orta aylıq əmək haqqı 1000 manatdırsa, onun 50%-i, yəni 500 manat şəxsə təyinat aparılır. Bundan başqa əsas sığorta ödənişi alan şəxslərə əlavə hər uşağa görə, yəni 18 yaşına çatmamış uşağa görə 5% əlavə sığorta ödənişi almaq hüququ var. Tutalım ki, şəxs 500 manat dediyimiz kimi sığorta ödənişi alır. 2 uşağı varsa 10% ona əlavə, yəni 500 plus 10%, yəni 550 manat məbləğində sığorta ödənişi təyinatı aparılır. Hal-hazırda əlavə sığorta ödənişinin məbləği hər uşağa görə 5% olmaqla ümumilikdə 20%-dən çox ola bilməz. Məsəl üçün, şəxsin 5 övladı varsa, sadəcə onun 4 övladına bu şamil olunur. Hal-hazırda isə biz tərəfdən yeni qanun layihəsində bu məhdudiyyətlərin belə deyək, daha da yumşaldılması və aradan götürülməsi nəzərdə tutulur. Mütəxəssislər bildirir ki, əlilliyi olan uşaqların ehtiyaclarını ödəmək, onların tibbi xərcləri daha çox vəsait tələb edir. Bu baxımdan onlara 10% əlavələrin verilməsi həmin ailələrin büdcəsinə müsbət təsir olacaq. Hansı qrupa aid olan əlillərə gəlincə, xəstəlik adı altında desək, bunlar uşaq serebral iflicindən əziyyət çəkən qruplardır, eləcə də neyro inşaf bozunluqları olan uşaqlardır, işsizlikdən əziyyət çəkən ailə qrupları vardırsa, bu zaman bunlar maddi cəhətdən dəstəkləri olmadıqlarına üçün uşaqlarını lazımı qədər bu xidmətlərə götürə bilmirdilər. Və nəticə olaraq da onların müalicələri zəif getmiş olurdu və geri qalırdılar, müəyyən bacarıqlar əldə edə bilmirdilər. Eyni zamanda da bu uşaqlar digər sağlam uşaqlardan fərqli olaraq il ərzində 3 və ya 4 dəfə həkim müayinəsinə və əlavə laborator diaqnostik müayinələrə ehtiyac duyurlar. Çoxu da əl çatan deyil və bahalı idi. Uşağın istər-istəməz hər halı ilə sağlamlığına və müalicəsinə əks təsir göstərir. Mütəxəssislər bildirirlər ki, gələn ildən etibarən müddətli əmək müqaviləsi üzrə tələb olunan sığorta stajı da 30 aydan 24 aya indiriləcək. Bu isə daha çox vətəndaşın ödəniş almasına imkan yaradacaq. Bütövlükdə qanuna edilən dəyişikliklər sosial təminatın gücləndirilməsinə xidmət edəcək.